Herkes salamlayıram. Bugün biz deməli çağ vəziyyətində sonda, yəni saxladığımız bir pəncərə var idi, belə deyək. Data driven pages idi. Bu pəncərə nəyə xidmət edir? Bunun üçün mən demişdim ki, rayon sərhədləri gətirəcəm və mən deməli Addata'dan rayon sərhədləri buraya əlavə elədim və təkcə rayon sərhədlərinə deyil də digər deməli işlərdə də tətbiq eləmək olar, amma mən rayon sərhədində bir nümunə kimi göstərəcəyim. Digər deməli hazırda mən funksiyanı işə salım, sonra mən izahını verərəm. Deməli driven pages-də data driven page setup var. Buraya daxil olmaqla deməli layers rayon sərhəddir və adı sütununu seçirik və OK düyməsini sıxırıq. Bu zaman artıq deməli bu funksionallıq işe düşür ve mesela için burada deməli birinci Ağdaş rayonunu gösterir. Yani bu nədir? Məsələn, ola bilər ki bütün Azərbaycan üzrə bütün rayonların xəritəsi var ve siz her birini ayrı-ayrıqda deməli ayrı-ayrıqda çap vəziyyətini hazırlamamaq üçün bu funksiyadan istifadə edə bilərsiniz. Məsəl üçün Ağdaşdan sonra mən Next düyməsini vururam. Deməli bununla Next Page gedir. Next Page vururam və Bərdə rayonuna gəlir. Bərdə rayonunu çapa verirəm. Sonra Next düyməsini vururam. Next Page vururam. Tərtər rayonunun üzərinə gedir. Tərtər rayonunu çapa verirəm və s. Yəni yalnız bunu rayon sərhədlərində deyil də məsəl üçün nomenklatura hazırlayıb hansısa bir ərazini nomenklaturaya görə nomenklaturanın zaten atributunda o rəqəmlər nömrələnmə aparılır və nömrələnməyə görə həmin sütunu tanıtdırıb next etməklə digər nömrələrə keçidlə siz onu çapa verə bilərsiniz. Təkcə çapda deyil də, yəni adi vəziyyətdə deməli data view-da da bu funksionallıqdan istifadə etmək olur. Mən bunu bağlayıram, rayon sərhədlərini də buradan çıxardıram və deməli əvvəlki datamızın üzərinə geri qayıdıram. Və burada deməli çap vəziyyətində digər bir bizdə burada sonuncu miqyas 7000 idi, səhv eləmirəmsə. Biz burada deməli çap vəziyyətində olan funksionallığın bəzilərini biz buradan dedik. Əlavə olaraq burada insert menyusu var ki, hansı ki çap vəziyyətinə daha çox istifadə olunur çap vəziyyətində. Birinci data frame'dir. Data frame nədir? Data frame'i bir neçə deməli bir neçə əsas iki variantda istifadə eləmək olur. Mən onları deyəcəm. Data frame vurmaqla bizə yeni çap vərəqi belə deyərdim yaradır. Yeni bir ramka yaradır. Və bu ramkanı məsələn əgər istəsəniz, mən bir nümunəni deyəcəm sizə. Əgər istəsəniz ki, bir çap vərəqində bir veya bir neçə xəritəniz olsun, data deməli frame-dən istifadə edə bilərsiniz. New data frame-in sayını artırmaqla burada bir neçə insert edib yeni data frame yaradıram. Bir neçə deməli xəritəni bir çap vərəqində çapa verə bilərsiniz. Təxminən yəni bu bölgünü aparacağım mən burada. Tam dəqiqliklə sonra eləmək olar. Məsələn, iki xəritə burada çap olsun, bir xəritə də bu hissədə olsun. Bunu əsaslandırmaq lazımdır söz ki, məntiqi şəkildə. Məsələn, bu hissədə olan xəritəmizi biz tutaq ki, Nəsimi rayonu vermişik. Sol tərəfdə isə məsələn, göstərmək olar rayon sərhədlərini. Bir yax, biz bura rayon sərhədləri gətirmişdik. Rayon sərhədlərini məsəl üçün mən əd eləyəndə bu aktiv hansı ramkanın üzərinə vurulursa bunu da qeyd edeyim ki, o ramka aktiv şəkildə olur. Deməli və add datadan nəyi çağırırıqsa aktiv olan deməli data frame-ə gəlir. Data frame-in adlarını da dəyişə bilərik. Layers-ə biz bunu qoymaq olar tutaq Nəsimi. Bu birisi olsun rayon sərhədləri, Azərbaycan olsun. Azərbaycan olsun bu data frame-in adı. Digərinə də məsələn şəkil də qoya bilərik. Şəkil kimi frame-in adı şəkil olsun. Add etdiyimiz zaman rayon sərhədləri bura gəldi. Aktiv eləyib add datadan yenidən çağırsaq bura gələcək. Amma bundan başqa belə bir imkanımız da var ki, biz istədiyimiz layeri digər bir frame-dən digər frame-ə daşıya bilərik. Bunun üçün
seçib, sadəcə tutub, dartıb Azərbaycan deməli data frame-ini əlavə edə bilərik. Və böyütməklə biz burada tutaq ki, göstəririk Azərbaycan sərhədlərini. Məsəl üçün, bura şəkil yox, burada məsəl üçün Bakı yaza bilərik. Çünki məntiqlə olsun, burada da Bakıdır ki, Bakının da hansısa bir rayonu göstərilir. İndi bu rayon data frame aktivdir, çağırsam, əd eləsəm bura gələcək, amma bunu aktivləşdirmək üçün ya ekranla deməli, select elementlə seçə bilərəm və yaxud da ki, istənilən birinin üzərində sağ düymə vurub activate edə bilərəm. Hər ikisi eyni funksiyanı yerinə yetirir. Activate edib Bakını seçəndən sonra Bakı sərhədlərini də bura gətirirəm və buradan böyüdürəm və deməli, Azərbaycan sərhəddir, burada oldu Bakının sərhədləri və buranın içərisindən də Nəsimi rayonunun sərhəddini. Yəni, bir çap vərəqində 3 dənə xəritəni yerləşdirmək, 3 və daha artıq nə qədər istəyiriksə, biz xəritə yerləşdirə bilərik. Videomuz artıq 6 dəqiqədir. Mən insert menüsündən, data frame-dən başqa digər bölümlərə də girmək istəyirəm, amma videomuzun deməli, həcmi çox böyük olur. Ona görə videonu burada saxlayıram. Və kanalı bəyənməyi və videolarımızı izləməyi unutmayın.